Burası da var mı? Ha, burası. Ne zaman sizi? Baktım ki. Kulağını hara koya. Nöhet bir tane yattan çıktı. İnşallah sabah Resul dermanları olanda nöhet de getireceğiz. Su da getireceğiz. Allah, Allah sağ olsun. Bunlar da dostlarımızdı. Değerli izleyiciler, bura Aksuran Ərəhməti bəy kəndinin ərazisidir. Daha doğrusu Ərəhməti bəy kəndindən bir hardasa bir 10 kilometrə yaxın uzaqlıqda olan bir məsafədə yerləşir. Dostlarımız təsadüfən burada bax bu əzəmət havanı görüblər buradan keçərkən. Çağırırlar maşını ki burada bir qadın yaşayır, bu çöllü biyabanda. Yaxınlıqda heç bir dənə ev yox, yaşayış yeri yox. Bir dənə tək qadın yaşayır. Bax bu gördüyünüz bu qamışdan tikilən bir çadır da demək olmaz. Yəni burada yaşamaq mümkün söhbət deyil. Biz də dedik ki, gedək maraqlanaq görək bu kimdir, bax bu çöl biyabanda bu təhlükəli vəziyyətdə bu yaşayan qadın kimdir, bəlkə bir köməyimiz dəyər, biz dövlətimizə bir müraciət eləyək, çəkək, göstərək ki, bu nə məsələdir ki, bugün bu ölkəmizin bir vətəndaşı bax belə çöldə, qurtquşun içində bir tək yaşayır. Gəldik, Mikaylova Əzəmət Möhbət qızı, elə oldu mu? Hə, elə. Bax burada yaşayır. Dediyinizə görə neçəncə də yaşayırsınız? 2011-dən. 2011-ci ildən burada yaşayır. Əzəmət, Əzəmət bibinin dediyinə görə əvvəllər bunun, bir 10 il bundan qabaq burada mal heyvanı olub, təsərrüfat olub. Onu dediyinə görə alacaraq əlindən alıblar, satıblar bu mal heyvanın. Bildirdiyinə görə burada bunun evi də olub, ev yandırılıb və bununla bağlı qadının müraciətləri var deməli, Şəki Apellyasiya Məhkəməsinə var, Daxili İşlər Nazirinə şikayətləri var, onların da cavabları göstərir bax burada. Dəyərli izləyicilər, bax bu vəziyyətdə yaşamaq olmaz, burada çox təhlükəli bir vəziyyətdir, burada çöllü biyabandır, burada vəhşi heyvanlar gəzən bir yerdir, işığı yox, qazı yox, heç bir şərait yox, bax burada, oranın da səhmət olmasa, bax bu qadının mətbəxidir. Mətbəxdə bu, yəni ki, bucaq mətbəxdir bura. Bax, burada deməli yeməklərini hazırlayır. Bu şəraitsiz. Ana, baba, ana, bir an səhv bir dənə zəhmət olmasa, ana. Yəni, çəl görsənirmi? Görsən. Va burada yaşı. Va bu torpağın üstündə qalır. Bu kimsəsiz qadın va burada torpağın üstündə qalır. Ana burada sizin burada yaşadığınızı da yani bu bacıracaqlı durumda yaşadığınızı rayon rəhbərinin xəbəri var bununla. Elə polislərə müraciət eləmişəm. Müraciət eləmişsiniz. Sonra burada icra nümayəndəsi Ərəhməti bəy kəndinin icra nümayəndəsi. Elə mənim evimi o yıxıb. Hə, sizin özü ilə o yıxıb. Hələ evimi o taxdı, o da yıxıb. Bu da sənətlərdir. Hə, gəl orada mən sənə bir sənət verim. Hə, elədiyiniz müraciətlərdir, dana. Hə, hamısı o sənətlərdir. Ellik, o, siz o, burada bak, torpağın üstündə yatırsınız, da? Hə, hamısı axıdan, ben hamısı müraciət eləmişəm. Yorğan döşə varız, dana. Hə, gəl çölə atmışam indi, çölə atmışam. Və nə yandırırsan burada, bak, orada necə istəyirsən? Orada yandırıram, gəlib gecə burada yatırım. Gecə burada soğukta yatırsın. Hə. Mən ümid edirəm ki, bizim babı videodan sonra dövlətin adiyyatı qurumları bu qadına diqqət göstərəcək. İmkanlı şəxslərimiz, xeyirxah insanlarımız bu qadına dəstək olacaqlar. Ən azından babı burada yaşamaq olmaz da. Bax, ətrafı çək, ana. Babı ətrafı çək. Babı ətrafı çək, bax. O tərəflərdə çək.